Hər kəsə salam, kanalıma xoş gəldiniz. Aparıcı Çinara Əliyeva plastik əməliyyat etdirəcəyini açıqlayıb. Çinara nə əməliyyatı etdirəcəyini açıqlamasa da, bunu həyat yoldaşının edəcəyini bildirib. Sözü gedən video görüntünü təqdim edirəm, buyurub izləyə bilərsiniz. Bir neçə əməliyyatlar yəni keçirtmişəm özümdə, amma illərdir bir istədiyim əməliyyat var idi ki, həmişə istəyirdim, amma risk eləmirdim. Əslində elə bir çətin əməliyyat deyil, amma çox xanımlarda o var, genetik də ola bilər, amma hələ ki açıqlamıram. Bir adam ki, sən həyat yoldaşın plastik cərrahdırsa, xoşuma gəlir. Pulsuz mən əməliyyat edir ki, nakonistin içindən sonra belə bir şey bəxtimə düşdü. Elə bir əməliyyatdır ki, yəqin bilərsiniz haradasa, göz dartmadır, gözüm qaşım yerindədir, Ruslan deyil, ehtiyac yoxdur. Sabahlarım deməli sənə buxar əməliyyat icra olunacaq. Yəni əməliyyatımız həm yerli, həm anesteziya altında. Sadəcə olaraq görürsünüz, sənənin buxarı var bir bağaca. Bunu yox eləmək istəyir. Bu da genetik dəsində. Baxın, düz yapmışam da indi, başımı nə əyməmişəm, belə eləməmişəm, belə eləməmişəm. Bu məndə həmişə kompleks eləyib və mən bu xətti istəyirəm olsun və bu olmasın, istəyirəm belə olsun. Biz səhnə adamı olduğu üçün bizə bəzi haradakı komplekslər var, onu aradan götürmək lazımdır və əlbəttə ki, mənim həkimim, mənim həyat yoldaşım ancaq Ruslan ola bilər. İnşallah sabah əməliyyatı icra edəcəyik. İnşallah. Deməli, əməliyyatdan sonra belə düşünürlər ki, ağrı olur və ya da hər hansı bir hal olur. Xeyr, ümumiyyətlə ağrı olmur. Çünki bu əməliyyat yarım saat çəkən əməliyyatdır. Zaten olmuşsuz da biz həmin nahiyyəni keçiririk, yəni narkoz olsa da belə. Və demək olar ki, orada hər hansı bir yəni çətin bir əməliyyat deyil. Yəni 30 dəqiqə çəkin.